Hazırda Ermənistanda Avropa İttifaqı ilə münasibətlərin əhəmiyyətli dərəcədə dərinləşməsi prosesi gedir. Bunu Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan, Cənubi Kiprin Xarici İşlər Naziri ilə keçirdiyi mətbuat konfransında bəyan edib. Viza rejiminin liberallaşdırılması üzrə dialoqun başlaması və Avropa sülh aləti çərçivəsində Ermənistana dəstək verilməsi qərarı daha sıx əməkdaşlığın, daha geniş mənzərənin yalnız iki nümunəsidir. Hazırda biz Avropa İttifaqı ilə münasibətlərimizi əhəmiyyətli dərəcədə dərinləşdirmək prosesindən keçirik. Bizim yeni tərəfdaşlıq gündəliyimiz var. İstifadə oluna biləcək yeni mexanizmlər və alətlər üzərində düşünür və çalışırıq deyə erməni nazir söyləyib. Mirzoyanın sözlərinə görə, Ermənistan təkcə Avropa İttifaqı ilə deyil, Amerika Birləşmiş Ştatları ilə də hərbi sahədə birgə proqram üzərində işləyir.